Salam hörmətli dostlar. Bu dəfə mən sizə Qurban Məmmədov haqqında danışmaq istəyirəm. Qurban Məmmədov 2018-ci ilin aprel ayının əvvəlində Londona köçübdü. Və ora çatan kimi Azəri Freedom adında bir internet televiziyası yaradıbdı və fəaliyyətə başlayar-başlamaz rejimə qarşı İlham Əliyevə qarşı kəskin çıxışlar etməyə başlayıbdı. Paralel olaraq həm də Azərbaycanın demokratik müxalifətinə, konkret olaraq Müsavat Partiyasına, Xalq Cəbhəsinə, Milli Şuraya qarşı kəskin çıxışlar etməyə, ünvanlı ittihamlar səsləndirməyə başlayıbdı. Gəlin belə eləyək. Onun dediyinə görə biz həqiqi müxalifət deyilik. Biz oyun oynuyuruq. Sadəcə olaraq imitasiya ilə məşğuluq. Və hakimiyyətin bizə qarşı baskıları, tənqidləri bizi şişirtmək üçün imiş. Biz hökumətə sərf edilən müxalifət imiş. Mən başqa bir şey deyirəm. Biri izah eləsin bizə, ya Qurban bəyin özü izah eləsin. Həqiqi müxalifəçilik necə olur? Həqiqi represiya necə olur? Həqiqi cəzalanma, döyülmə, öldürülmə, həbsə atılma necə olur? Kimdir o həqiqi mübarizəni aparan? Kimdir satılmamış mübarizə aparan? Baxın, İlham Əliyevin əsas rəqibi kimdir? İlham Əliyev səlahiyyətlərindən, tabiçiliyində olan güc strukturlarından, digər inzibati resurslardan, eyni zamanda təbliğat imkanlarından, yəni ölkədə mövcud televiziyalardan istifadə edərək kimə qarşı üsyan edir? İlham Əliyev özünün rəqibinin kim olduğunu aydınca göstərir, kimi öldürməyə, məhv etməyə çalışdığını gizlətmir, kimdən təhlükə gözlədiyini gizlətmir. Qurban Məmmədov da İlham Əliyevin rəqibini zəiflətmək, öldürmək, sıradan çıxartmaqla məşğuldur. Kimdir burada həqiqi müxalifətçi? Ola bilsin ki, müxalifətçi olaraq bir başqa müxalifətçi təşkilatı ya şəxsi lideri qəbul eləməyəsən. Amma sən həqiqi müxalifətçisən, burax, sənin də imkanların var. Bu mübarizə apar, sən niyə başqalarını gözdən salmaqla məşğulsan, ona qara yaxırsan, böhtan atırsan? Baxın, bizlərdən bir nəfər deyib ki, Qurban Məmmədov MT-nin agentidir. Adam deyir ki, buna sübut göstərməlisiniz. Yoxsa yer yerindən oynayacaq. Birincisi, MT-nin agenti haqqında heç yerdən bir arayış almaq olmaz. Amma Qurban Məmmədov özü etiraf edib ki, mən həbsdə olanda mənə təklif elədilər ki, sən çıx, Əli Kərimini söy və bunun müqabilində pul verək. Eyni zamanda adam deyir ki, mən əməkdaşlıq haqqında müqavilə yazıb imzalamışam. Baxın, adam keçmiş Milli Təhlükəsiz Naziri Namiq Abbasovla, onun müavini Əli Nağıyevlə dəfələrlə görüşür. Londona getməmişdən əvvəl Dövlət Təhlükəsiz Xidmətinin rəhbəri Mədət Quliyevin kabinetində onunla görüşür. Ona təkliflər verir, tövsiyələr verir, məsləhətlər verir. Amma bu hökumətin adamı olmur, MT-nin adamı olmur. Bu necə olur? Naxçıvanı Azərbaycanın Şimali Koreyasına çevirmiş, qəddar, korrupsiyoner, orada həyatı zülmə çevirmiş Vasif Talıbov haqqında tərifləri yazır bu adam. Necə olur bu hökumətin MT-nin adamı olmur? Amma biz bu qədər fəaliyyətimizin müqabilində hökumətin adamları, hökumətin təşkilatları adlandırılır. Hani burada məntiq? Hani burada vicdan? Varmı belə bir şey? Baxın, Qurban Məmmədov deyir ki, İlham Əliyev qan içəndi, işğalçılardan da betərdi. Yaxşı, bəs necə olur ki, Milli Təhlükəsizlik Nazirliyinə namizəd göstərirsiniz Fuad Ələsgərovu və onun keyfiyyətlərini göstərərkən qeyd edirsiniz ki, Fuad Ələsgərov ona görə Milli Təhlükəsizlik Naziri postuna layiqdir ki, o prezidentə sədaqətlidir. Qan içənə sədaqətli olman adamı siz Milli Təhlükəsizlik Naziri təklif edirsiniz. Necə olur ki, siz həqiqi müxalifətçisiniz? Necə olur? Deməli, siz Milli Təhlükəsizlik Naziri postuna elə adam təklif edirsiniz ki, o qan içən İlham Əliyevə axıra qədər sadiq olsun, onun o pis niyyətlərin həyata keçməsinə yardımcı olsun, kömək olsun, onu qorusun. Necə olur siz müxalifətçi olursunuz? Baxın, biz Qurban Məmmədov haqqında dediklərimiz hamısı faktlardır. Özünün dilindən eşitmişik, Facebookda yazıbdır, müsahibə veribdir. O MTN hadisələri zamanı, yəni o Eldar Mahmudov hadisələri zamanı təklifi var, mətbuatda gedibdir. Adam Milli Şuraya təklif edir ki, müxalifətə təklif edir ki, prezidentlə əməkdaşlıq eləmək lazımdır.
Onun növbəti 5 ilə seçilməsinə mane olmaq lazım deyil. Saxta parlamentlə əməkdaşlıq eləmək lazımdır. Bunları bu adam deyir. Amma bizi hakimiyyətə işləməkdə ittiham edir. Onun belə deyək də bir müxalifətçiliyi yamsılayan bir qurum olduğumuzu deyir. Nə dərəcədə vicdanlıdır, nə dərəcədə ədalətlidir. Adam İlham Əliyevə məktub yazıb ondan vəzifə istəyir. Var, indi mən bunu Facebookda hissə-hissə paylaşıram, digər dostlarımız da paylaşır. İlham Əliyevdən vəzifə istəyən adam bizi hakimiyyətə işləməkdə ittiham edir. Varmı burada məntiq? Ədalət varmı? Bu qədər haqsız olasan və haqlı olan insanların üstə bu qədər gedəsən, onları ittiham eləsən, heç doğru şey deyil. Və nəticə itibarına. O, bunu mən deyə bilmərəm, bunu sifarişlə edib, yoxsa öz ürəyincə, öz qəlbincə edir. Nəticə itibarən o İlham Əliyevə yardımcı olur. Həm insanları çaşdırır, həm də İlham Əliyevin əsas rəqiblərini nüfuzdan salmağa çalışır. İlham Əliyev də bu sərfidir. Necə sərf eləməsin ki, İlham Əliyev yatanda da, qalxanda da beynindən demokratik müxalifət çıxmır. Adam neçə dəfə çıxıb televizorda bəyan edib ki, müxalifət olmayacaq, onu mən süpürəcəm, siləcəm və belə bir müxalifəti sıradan çıxartmaq üçün bir cəhbə də Londondan açılıb. Kim kimə xidmət edir? Kim doğru danışır? Kim yalan danışır? Bu doğru söhbətlər deyil axı. Və bizi də İttiham eləmək, hər dəfə gözdən salmağa çalışmaq əlbəttə ki, bizi narahat edir. Biz durub desək ki, bu bizi narahat eləmir. Yox, doğru olmazdı. Amma tam əminik ki, bu heç nəyi dəyişməyəcək. Biz lazımı cavablar verəcəyik. Kimin doğru, kimin yalan dediyini ortaya fakt kimi qoyacaq. Bu belədir. Onsuz da Qurban Məmmədov olmasın, bir başqası olsun. Biz bilirik ki, biz mübarizə apardıqca bizə qarşı çıxanlar olacaq. Hökumət tərəfindən və bizi istəməyənlər tərəfindən olacaq. Onlardan da biri hörmətli Qurban Məmmədov. Olsun, o bildiyini eləsin, biz də bacardığımızı eləyəcəyik və tutduğumuz o doğru yolla gedəcəyik. Danışır, televizorda danışır ki, doğru danışmaq lazımdır, yalan danışmaq olmaz. Bax, indicə bəzi faktları sizə sadaladım. Yenə deyirəm, mən öz Facebook profilimdən onlardan bir neçəsini paylaşacağım. Amma xeyl adamlar, bax, onun müxtəlif zamanlarda yazdıqlarını, paylaşdıqlarını təzəndən screenshot edib paylaşırlar. Amma yalan danışmaq məsələsinə görə, yəni yalan danışdığına görə məhkum olunmuş Qurban Məmmədov yalançılığı, vicdansızlığı, ləyaqətsizliyi adlandırır. Necə olur bu? Adam məhz axırıncıdan əvvəlki dəfə həbs olunanda yalan məlumat verdiyinə görə, oyun qurduğuna görə həbs olunubdur. Yalan danışdığına görə. Bəs deyir ki, yalan danışmaq ayıbdır, ləyaqətsiz işdir. Baxın, onun televiziyasına nə qədər söyüş işlədir, nə qədər təhqiramiz ifadələr işlədir. Arada bir deyir ki, təhqir yol verilməzdir, olmazdır. Baxın, nə qədər zamandır bu adam çox ağır ifadələr işlədir. Desin, bu müxalifət liderlərindən kim, yəni onun əsas hücum çəkdiyi Əli Kərimli olsun, tutaq ki, İsa Qəmbər olsun, Cəmil Həsən olsun, kim onun haqqında təhqiramiz ifadə işlədirdi? Keçən il aprel ayından başlayıb, ta 6 ay bizə qarşı təbliğat apardı. Biz keçən ilin payızındaca bir arada epizodda, yəni bir 5, maksimum 10 gün onun dediklərinə cavab verdik. Və yenə də davam etdirir bu adam. Yəni 6 ay bir tərəfli qaydada bizə qarşı təbliğat aparıbdı. Bəs necə olur bunlar? Burada bir ədalət, nizam, doğruçuluq, vicdanlıq varmı? Yoxdur əlbəttə, yoxdur. Və mənim bu müraciətim, təəssüf ki, çox çəkə bilməz. Mən həmişə video müraciətləri məhdud belə vaxt həcmində eləyirəm ki, onu paylaşmaq asan olsun. Bu mənim üslubumdur. Növbəti bir videoda ehtiyac olarsa yenə bu məsələyə qayıdaram. Amma hörmətli dinləyicilərdən xahiş eləyirəm. Obyektiv olun, analitik yanaşın. Məsələləri götür qoy eləyin, ortadakı faktlara belə deyək, bir obyektiv baxın, o onun dedikləri, o onun elədikləri, bu da bizim dediklərimiz, bizim etdiklərimiz. Hər şey ortadadır. Emosional yanaşmayın, faktlar var, o faktları rahatça götür qoy eləyin, düşünün. Çox sağ olun, növbəti bir videoda görüşmək üzrə. Sağ olun.